Azərbaycan Prezidenti İlham Əliyev Ukraynalı həmkarı Volodimir Zelenskini noyabrda Bakıda keçiriləcək Birləşmiş Millətlər Təşkilatının iqlim dəyişmələri üzrə Çərçivə Konvensiyası tərəflər konfransının 29-cu sessiyasına dəvət edib. Bu barədə Azərbaycanın Ukraynadakı səfiri Seymur Mərdəliyev sosial şəbəkə hesabında məlumat verib. O qeyd edib ki, Kiyevdə Ukraynanın Xarici İşlər Nazirinin birinci müavini Andrey Sibiga ilə görüşüb. Azərbaycan Prezidenti İlham Əliyevin Bakıda keçiriləcək COP29-da iştirak etmək üçün Ukrayna Prezidenti Volodimir Zelenski ünvanladığı dəvət məktubunu təqdim etmək şərəfinə nail oldum.